Savaş! Que présage nous avons? Tout site en avant. Bundan sonra biz yaşayacağız bu torpağı. Nece ki esirler boyu biz yaşamışız. Bəli, saatın tamamında yenidən qarşınızdayıq. Bayram günü 8 noyabr, zəfər günümüzü qeyd edirik. Qeyd etdiyimiz kimi bugün bütün Azərbaycan bu bayram havasındadır. Azərbaycanlar bu bayramı qeyd edir. 8 noyabr ilə bayram günü münasibəti ilə ölkə başçısı da Şuşadaydı və Şuşada hərbiçilərimizlə görüşdü. Oradan Azərbaycan xalqına və hərbiçilərimizə, ictimaiyyətə müraciət edərək önəmli açıqlamalar vermişdilər. 44 günlük bu zəfər yoluna nəzər yetirmişdi ölkə başçısı açıqlamasında. Qeyd etdiyi kimi bu müddət ərzində, 44 günlük müddət ərzində Azərbaycan ordusu savaş meydanında döyüşürdü, amma bu müddət ərzində diplomatik olaraq siyasi meydanda da Azərbaycana təzyiqlər var idi. Bütün bu təzyiqlərə rəğmən Azərbaycan ordusu rəşadətlə irəliyirdi və onun nəticəsi idi ki, Azərbaycan qələbə çaldı, Azərbaycan ordusu qələbə çaldı, amma bunun əksi olaraqsa Ermənistan ordusunun mifi də dağıldı. Əskərləri döyüş meydançasından qaçırdılar, silahlarını, hərbi sursatlarını, texnikalarını qoyaraq. Təkcə döyüşçülərini, silahlarını deyil, özləri də fərarilik edirdilər, qaçırdılar. Bu barədə də ölkə başçı bugünkü açıqlamasında çıxışını bildirdi. İndi həmin açıqlamanın müəyyən hissəsini ekranlara gətiririk. 44 gün ərzində hər gün biz irəli gedirdik. Bir gün belə geri addım atmamışıq. Ermənistan ordusunda 10 min fərari ola ola Azərbaycan ordusunda bir nəfər də döyüş meydanından qaçmayıb. Bax, budur bizim milli ruhumuz, budur Azərbaycan ruhu. Ermənistan işğal dövründə öz ordusu haqqında, öz güya döyüşkən əskərlər haqqında mifologiya uydururdu ki, yenilməz Ermənistan ordusu. Və hanı bu yenilməz Ermənistan ordusu? Pərən-pərən oldu. Pərən-pərən saldıq biz bunları. Cəmi 44 gün ərzində imdad diləmişdilər, diz çökmüşdülər və bizim şərtlərimizi qəbul edərək noyabrın 9-undan 10-una keçən gecə kapitulyasiya aktını imzalayaraq bizim qabağımızda ağ bayraq qaldırdılar. Bəli, ölkə başçısının açıqlamasının müəyyən hissəsini ekranlara gətirdik və efirimiz davam etdiyi müddətdə digər önəmli başlıqları da sizinlə bölüşəcək, sizin diqqətinizə çatdıracaq. Qeyd etdiyimiz kimi səhər saatlarından etibarən bütün Azərbaycan xalqı bu əhval ruhiyyəsindədir, bayram havasındadır, küçələrə çıxaraq axın edərək bu bayram coşkusunu yaşayırlar. Təkcə paytaxtda deyil, eyni zamanda digər bölgələrimizdə də, xüsusən də qeyd edək ki, Gəncədə də bayram havası hiss olunur və günorta saatlarında orada 44 günlük vətən müharibəsinə əsasən simvolik olaraq 44 göyərçin havaya qaldırılmışdı və hazırda ekranlarda da görürsünüz, Gəncədə atəşfəşanlıqdır. Biz həmin bölgədən, yəni Gəncədəki son vəziyyəti və bu bayram tədbirlərini almaq üçün həmkarım Xəyalə Mürsələ bağlanacaq. Xəyalə, hər vaxtın xeyir. Yəqin Xəyalə də hazırdır, atəşfəşanlığı izləyir. Qeyd etdiyimiz kimi olduqca maraqlı görüntülərdir və bu gün ərzində Gəncədə müxtəlif tədbirlər həyata keçirilirdi. Qeyd etdiyimiz kimi havaya 44 göyərçin buraxılmışdı simvolik olaraq və hazırda da atəşfəşanlıq davam edir zəfər günü münasibəti ilə, bayram münasibəti ilə. Və tamaşaçılar, biz təbii ki, yadımızdan çıxarmamışıq. Gəncədə bu atəşfəşanlığın olması, Zəfər bayramı günü bu Gəncədəki atəşfəşanlıq simvolik xarakter daşır təbii ki. Gəncə hadisələri hər birimizin yadındadır. Gəncədə Ermənistan tərəfinin törətdiyi terrorlar, təxribatlar, mülki əhaliyə qarşı açılan atəş və digər nüansların hər birini saniyə bə saniyə biz xalq olaraq, Azərbaycan xalqı, bütün Azərbaycandakı xalqlar olaraq anbaan izləmişik, o hissləri yaşamışıq və budur qələbə və atəşfəşanlıq bir ildən sonra. Və
bəzən hissləri ifadə etməyə sözlər yetmir, ona görə kadrları sizin diqqətinizə çatdırırıq. Gəncə şəhər icra hakimiyyətinin önündən də bu görüntülər axşam saatlarıdır. Saat 8 olmağına baxmayaraq insanlar küçədədir və bu bayram coşkusunu yaşayırlar. Və qeyd edək ki, bu atəş və şanlıq davam edəcək təkcə Gəncədə deyil, Bakıda da gözlənilir. Və əməli başlı izdiham var, biz müşahidə edirik. Hər kəs küçədə. Möhtəşəm görüntülərdir. Sən vurğuladığın kimi, Rüfət, eyni qorxunu yaşayırdılar o 44 günlük vətən müharibəsi nəticəsində, ermənilərin təxribatı nəticəsində. Necə də maraqlı bir qadırdır ki, indi o hissləri yaşayırlar, o coşğunu yaşayırlar, bizə ötürürlər vətəndaşlar. Və Gəncədəki bu atəş və şanlığı müşahidə etdi, Gəncədəki izdihamı da biz müşahidə etdi. İnsanlar sevin içərisindədirlər və elə müharibənin 44-cü günündə qələbə xəbərini eşitdikləri kimi də, yəni fikirlər, hisslər elə həmin hisslərdir. Təbii ki, bu nüansları heç vaxt yaddan çıxarmaq olmaz. O ki, qaldı Bakıya, indi biz həmkarımız Azərlə, Azər İsmaillə bir bağlantı yaradacaq. Baxacaq görək, Bakıda vəziyyət nə yerdədir. Coşku necə davam edir? Bəli. Azər, hər vaxtın xeyir olsun bir daha. Eşidirsən mi bizi? Bəli, bəli, Rüfət, hər vaxtınız xeyir. Azər, biraz əvvəl həmkarımız İlahi Məmmədova ilə də bağlantı yaratıq. Ondan əvvəl 2 saatlarda da səninlə söhbətimiz olmuşdu. İzdiham var idi, bəs indi vəziyyət nə yerdədir? Nələri müşahidə edirsən, buyur, fikirlərini bölüş. Bəli, Rüfət, fəvvarələr meydanındayıq və burada da coşğu ən pik həddədir. Hətta bayaq qeyd etdiyim kimi gün orta saatları ilə müqayisədə indi daha böyük coşğu, daha böyük abu hava var, daha fərqli, daha emosional dəqiqələr yaşayırıq. Gənclər, qocalar, cavanlar, uşaqlar, hər kəs bayrağımıza bürünüb və zəfər yürüşünə çıxıb. Hazırda an etibarilə zəfər gecəsidir. İstər bəylər, istər xanımlar, uşaqlar, böyüklər şəhərdədir. Yəqin ki, illər, əsrlər keçəcək, qərnələr keçəcək, amma tarix bu insanları, bu xalqı, bu müzəffər xalqı unutmayacaq. 44 gün, 44 gecə yatmadılar, öz dualarıyla, bütün varlıqları ilə ordumuzun, xalqımızın yanında oldular. İndi isə onlar zəfərini qeyd edir, haqqı olan zəfərini qeyd edir və zəfərin ən böyük səbəbkarları da buradadır. Böyük əksəriyyət hərbiçilərimiz bu gün öz formalarını geyinib, öz xalqı ilə qələbəni qeyd edirlər və indi onların hisslərini alacaq. Çox maraqlıdır. Bir il sonra hadisələrə baxırsınız və vaxtı ilə ötən ilin bu vədələri döyüş meydanındaydınız. İndi isə zəfər qazandırdığınız xalqla bir yerdəsiniz. Özümüzü təqdim edək və qısa-qısa hisslərimizi, sırf emosiyalarımızı bölüşək. Baba verdi, Pədaha Şapaboğlu. Keçən ilin bugünkü günü Şuşadaydıq. Bu günləri isə xalqımızın zəfər bayramını qeyd edirik burada. Hamını təbrik edirik. Buyurun, qardaşlar, bir-bir gəlin, qardaşlar, gəlin. Başqa hisləriniz necədir? Bir il sonra, ötən il bu vaxt döyüş meydanındaydınız. İndi isə, bax, insanların coşqusunu görürsünüz. Bəlkə o zaman görməmişdiniz, amma indi tam canlı-canlı görürsünüz. Onlara bu hissləri yaşatdınız. Əla, super, maşallah. Fəvvarələr meydanındayıq, bir daha qeyd edim və bağlantımız davam edir. İnsanların böyük bir sıxlığı var, böyük bir zəfər yürüşü var, zəfər gecəsi belə deyək davam edir və hazırda şəhərin müxtəlif güşələrində olduğu kimi burada da müxtəlif nəslin nümayəndələri, müxtəlif təbəqənin nümayəndələri öz zəfər yürüşündədir. Çox sağ ol, fikirlər. Təşəkkürlər, Azər sənə. Sual var, yox, bilmirəm, amma mümkün qədər daha çox sizinlə qalmaq və bu anları sizə çatdırmaq istəyirəm. Təbii ki, o sevincə sığmır, təbii ki, ancaq 2 dəqiqə ilə onu çatdırmaq əminəm ki, mümkünsüzdür. Çatdırdığın qədər, çalışdığın qədər o apavanı bizə çatdırırsan, mümkün qədər efrimizin irəliyən dəqiqələrində yenə sənə bağlanacaq, Azər, sənin müşahidələrini də öyrənməyə çalışacaq ki, necə bir apava var, orada hərbçilərimiz danışır, həqiqətən də bir ilə var onlar döyüş meydanındaydılar, insanların necə coşqu ilə bu bayramı qeyd etdiklərini görmürdülər, amma il dönümündə yenidən buna şahid oldular. Onların hissi doğrudan da ayrı olar, bizim keçirdiyimiz hissdə yanaşı hərbçilərimizin yaşadığı tamam fərqlidir. Çünki onlar müharibə zamanı başqa bir mənzərənində şahid olublar, döyüş yoldaşlarını itiriblər. Düşünürəm, onlar üçün o qələbə sevinci ayrı bir dad verir. Xüsusi bə, əhəmiyyətə malikdir. Sənin də qeyd etdiyin kimi şəhələr. Hərbçilərdən biri dedik ki, əla, super, maşallah.
hər bir formada böyle öz fikirlərini çatdırır, ama inandırım sizi ki hislerimiz eynidir. Hissimiz ondan ibarətdir ki Azərbaycanlılar öz torpaqlarını işğaldan azad etdilər. Ordumuz, şəhidlərimizin qanı bahasına, canı bahasına, qazilərimizin qanı bahasına bu işi birlikdə gördük və inşallah ardı da gələcək. Və müharibənin 44 gününə yer nəzər yetirsək, bu 44 gün ərzində bir çox proseslər baş verdi ki, bu barədə isə ətraflı şəkildə məlumat verdik. O nüanslardan biri də Ermənistanla bağlıdır, hansı ki, Qubadlı istiqamətdə gedən döyüşlər zamanı düşmənin atıb qaçdığı hərbi texnikalar da oldu, silah-sursat da oldu. İndi elə həmin o video görüntüləri sizə təqdim etmək istərdik. Birlikdə izləyək. Piyadanın BMP-lərdir bunlar, texnikalar. İndi görəcəyiniz görüntülərin hamısı düşmənin atıb qaçdığı texnikalardır. Hansı ki, onlardan yəni, bəziləri var, bəziləri, yararsız hala düşənlər var, amma saz vəziyyətdə olanlar da var. Bəlkə hərbi qənimətlər parkına gedən vətəndaşlar yəqin ki, bu texnikaların, tankların müəyyən hissəsində izləyə biliblər, görə biliblər. Çünki bunların müəyyən hissəsi hərbi qənimətlər parkında da nümayiş etdirilir. Tanklar T-72 və daha yuxarı versiyalar, UAZ markalı hərbi avtomobillər və digərləri. Əslində, elə Azərbaycan ordusunun gücündən danışanda həqiqətən söz yox, real olaraq danışanda elə bu kadrları görməyimiz və dünyaya göstərməyimiz kifayətdir ki, Azərbaycanın güclü ordusu, güclü əskəri sayəsində hərb meydanında necə bir mənzərə yaranıb, düşmən necə müqavimət göstərib, qarşılığını olaraq biz elə bu kadrlardan görürük. Və yadındadırsa, elə bir müharibə dövründə biz bu kadrlara baxdıqda düzdür, eyni hissləri sanki təkrar olaraq yaşayırıq biz, həmin vaxtlara qaydırıq. Paltarlarını belə qoyub gediblər. Bəli. Nəinki paltarlarını, texnikalarını və digər əşyalarını hər şeyə qoyub getdilər. Və bir nüansı da nəzərinizə çatdım. İrəlidə bu məsələ bağlı bir bağlantımız olacaq. Həmin o görüntüləri də siz müşahidə edirsiniz. Və bağlantıda müzakirə edəcəyimiz məsələ də hələ bu görüntülərlə də əlaqə, daha sonra qonağımızla müzakirəsini aparacaq ki, Ermənistan tərəfi bilərəkdən o iri texnikaları ataraq qaçıblar ki, çünki hər bir iri texnika pilotsuz uçuş aparatlarının hədəfində idi. Nəinki deməli, bu texnikalar, həmçinin əskərlərin özü də təbii ki, amma əsas hədəflərdən biri də düşmənin texnikasının məhv edilməsi, ardınca isə canlı qüvvəsinin məhv edilməsi məsələsidir ki, bizim əskərlərimiz də, məğrur əskərlər də irəliyə doğru addım ata bilsinlər. Bəli, biz kadrları izlədik, görüntüləri izlədik, düşmənin döyüş meydanına bir ilə qayıt, bir ilə əvvələ qayıtıq deyə bilərik, düşmənin döyüş meydanına qoyub qaçdığı silahlardır. Biz sadəcə olaraq müəyyən bir hissəsini ekranlara gətirdik, özü də Qubadlı ərazisində qoyub qaçılan silahlar idi. Amma 44 günü vətən müharibəsi nəticəsində Ermənistana necə bir ziyan dəyib, yəni hərbi itkiləri baxımından, bunu istəyərdim daha geniş olduğu üçün qrafik təsvirlərlə sizin diqqətinizə çatdıraq, bir daha xatırladaq. Bu 44 günlük vətən müharibəsi nəticəsində düşmənin 10 S-300 və onun döyüş taktiki əməliyyatları, 278 tank, 315 müxtəlif çaplı top, 22 pilotsuz uçuş aparatı, 5 Su-25 təyyarəsi, 6 Tor Zenit raket kompleksi, 2 Kub Zenit raket kompleksi, 35 Asa Zenit raket kompleksi, eyni zamanda 97 Grad BM-21 reaktiv yayılım ateş sistemi hərbi itkisi verib Ermənistan tərəfi, amma siyahı bununla bitmir. 2 Uraqan reaktiv yayılım ateş sistemi, 1 TOS 30 açan, 2 Yars balistik raket, 1 Toçko raket kompleksi və 2 Elbrus raket sistemi 44 günlük vətən müharibəsi nəticəsində Azərbaycan ordusu tərəfindən zərərsizləşdirib, sıradan çıxarılıb. Bütün bu texnikalar Ermənistan tərəfinin Ermənistan tərəfində olub və məhv edilmiş texnikalar siyahısına daxildir. Və yeri gəlmişkən, əziz tamaşaçılar, iki nüans var idi o həmnografik təsvirdə. Bu da hava hücumundan müdafiə sistemləri ilə bağlı məsələlər idi. Bundan əvvəl də o hadisənin baş verdiyi, yəni 10 ədəd S-300 hava hücumundan müdafiə sistemlərinin məhv edildiyi vaxtlarda da Prezident İlham Əliyev də çıxışları zamanı xüsusən aksenti bu məsələyə vururdu ki, yəni S-300 sistemlərinin məhv edilməsi son dərəcə vacib idi bizim ordumuzun irəliləməsi üçün. Çünki pilotsuz uçuş aparatlarının hərəkətinin sərbəst təmin olunması məsələsi əskərlərin də irəli getməsi üçün bir növ dəstək rolunu oynayırdı və S-300 sistemlərinin də daha dərinlərdə yerləşməsi, düşmənin cəbhənin daha dərinlərində yerləşməsi də bu prosesi çox çətin edirdi, amma
eyni zamanda da çox vacib edirdi. Və daha bir nüans var, deyilir ki, hava hücumundan müdafiə vasitələrinin 70% müharibənin birinci günü məhv edildi. Ekspertlər təhlilləri bunu qəzetada da bu barədə yazılıb, Rusiyalı ekspertlərin fikirlərdir. Elə bu nüanslar ətrafında məsələnin hərbi istiqamət tərəfindən pilotsuz uçuş aparatlarının fəaliyyəti olsun, bu uçuş aparatlarının fəaliyyətinin irəliyə getməyə verdiyi dəstək, düşmənin məhv edilən texnikalar və digər nüansların hər birini indi studiyamızın qonağı ilə birlikdə müzakirə edəcəyi. Mən xahiş edəcəm Elxan müəllimdən, Elxan Şıxəliyevdən buyursun studiyamıza. Hərbi ekspert Elxan Şıxəliyev studiyamızın qonağıdır. Hoş geldiniz, hoş gördük. Siz bir daha hoş gördük sizi. Bu ötən il ərzində də bir sıra müzakirələr aparmışıq sizinlə bu məsələlərlə bağlı. 44 günlük müharibə dövründə də ondan sonra da bir çox maraqlı nüansları bizim diqqətimizə çatdırmışdınız və sizdən bir daha xahiş edəcək ki, bu nüanslara yenidən qayıdaq və xatırlayaq. Çünki necə deyirlər, təkrar biliyin anasıdır, necə deyirlər. Hibrid müharibə söz birləşməsindən başlamaq istərdim. Hibrid müharibə nədir və Azərbaycanın tətbiq etdiyi cavab olaraq müharibə strategiyası hansı formatda idi? Pilotsuz uçuş aparatlarının yeri burada nədən ibarət idi? Öncə bildirim ki, biz çox önəmli bir tarixdən keçirik bugünkü gün zəfər günündə. Təbii ki, bu zəfər günü münasibəti ilə başda Ali Başkomandan olmaqla bütün xalqımızı təbrik edirəm. Şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Bugünkü günü bizə bəxş elədiklər üçün əllərimizə şəfa diləyirəm və bütün müharibə veteranlarını təbrik edirəm. Başda da bugünkü gündə Laçında, Kəlbəcərdə 1,5 metr qarın içində xidmət aparan əsgərlər başda olmağını. Təbii ki, bizim bu müharibəmiz, 2-ci Qarabağ müharibəsinin başlanılması, əslində əməliyyatların planlaşdırılması və aparılması, təbii ki, niyə dünyanın beyin mərkəzlərinin, hərbi beyin mərkəzlərini cəlb edir? Əslində, biz 21-ci əsrinin müharibəsini aparmağımız səbəbindən. 21-ci əsrinin müharibəsini aparmaq taktikası nə deməkdir? 4-cü, 5-ci nəsil texnologiyalarla dəstəklənən pilotsuz uçuş aparatlarının, hava hücumu vasitələrinin, digər bizim hava hücumu vasitələrimizin və hava hücumundan müdafiə vasitələrimizin, raket artilleriya sistemlərimizin artıq yeni mərhələdə tətbiqindən aid olduğu üçün qiymətləndirilir hibrid müharibəmiz. Təbii ki, bizim müharibənin planlanması və aparılması mərhələsi artıq detalları da bilirsiniz ki, müvafiq orqanlar tərəfindən yavaş-yavaş açıqlanmağa başlayır. Zirvə isə nədən ibarət idi müharibənin birinci 10 gününə qədər aparılan əməliyyatda? Düşmənin hava hücumundan müdafiə sistemlərini sıfırlamaq. Əslində, düşmənin hava hücumundan müharibə sistemlərini sıfırlamağın özü öncədən hələ müharibə başlamamışdan öncəki planlaşdırılmalıda nəzərdə tutulduğundan biz bilirik ki, öncə bizim hələ pilotsuz uçuş aparatları fəzaya qaldırmamış, müharibəyə daxil etməmişdən öncə müharibənin birinci günündə anikı təyyarələrimiz, hansısa ki, sərhəd qoşunlarının silahlanmasında var idi. Qarabağ mücrüsündən gedir söhbət. Qarabağ mücrüsü əməliyyatından təbii ki, o əməliyyatların planlanması əslində düşmənin hava hücumundan müdafiə vasitələrinin öncə yerinin aşırılanması baxımından mühüm idi. Çünki onlara yanlış hədəflər verilməli idi. Yanlış hədəflərə yönəlmiş raket sistemləri üzərindən müdafiə silahlarının, hava hücumundan müdafiə silahlarının yerləri müəyyən edilməli idi və ondan sonraki mərhələdə bizim hava hücumlu vasitələrimiz, xüsusən də pilotsuz uçuş aparatlarımız, döyüş təyyarələrimiz o hədəfləri məhv etməli idi. Müharibənin birinci 5 günü ərzində demək olar ki, artıq hava məkanı, müharibədə aparılan ərazinin hava məkanı bizim hücum edən bölmələrinin nəzarətinə keçdi o səbəbdən ki, dediyimiz səbəbdən bizim döyüş vasitələrimiz artıq düşmənin bütün səviyyələrdəki, istər birinci eşalonda, istər ikinci eşalonda ehtiyatlarda və operativ ehtiyatlarda o Qarabağın ərazilərində, dərinliklərdə yerləşən hava hücumu vasitələri, o qeyd etdiyiniz S-300 sistemləri də daxil 70-80% sıradan çıxarılmışdır. Sıradan çıxarılma əslində nə üçün idi və nə üçün lazım idi?
Təbii ki, bu bizim hava hücumumuzu vasitələrimizin, xüsusən də pilotsuz uçuş aparatlarımızın, döyüş təyyarələrimizin və döyüş helikopterlərimizin düşmən üzərinə hücumlarının və hədəflərinin, düşmən hədəflərinə qarşı aparılan əməliyyatlarda itkinin minimuma yendirilməsi səbəbi üçünlüydü. Və buna nail olundu. Əslində bizim hava hücumu vasitələrimiz də daxil bu dediyimiz hava hücumu, düşmənin hava hücumu vasitələrinin sıradan çıxarılmasına da ikilərimiz əslində minimum oldu. O səbəbdən ki, əvvəlcədən əməliyyatlar planlaşdırılmışdı. Digər bir məsələ hava hücumu vasitələri olaraq pilotsuz uçuş aparatlarımızın tətbiqi əslində müharibənin başlanması ilə mümkün olmazdı ona görə ki, onların heyətləri zamanında hazırlanmasaydı. O pilotsuz uçuş aparatları sonra o kamikadzi dronların üzərində onları nəzarət edən və onları döyüşə yeridəcək heyətlər zamanında yetişdirilməsəydi, müharibənin başlanması ilə onların uğurlarının bu səviyyədə olması və müharibəmizin əslində 44 günə gəlib başa gəlməsində bu pilotsuz uçuş aparatlarının da daxil əməyi belə qısa zaman sürməzdi. Ona görə müharibə hər mərhələdə birinci gündən başlamış, axıra qədər mərhələlə şəkildə həyata keçirilən əməliyyatların hamısı müharibə öncəsi planlaşdırılmış detalların sahədə birbaşa tətbiqi nəticəsində əmələ gəlir. Yəni, qeyd etdiyiniz kimi, indi pilotsuz uçuş aparatlarının əhəmiyyətindən danışırsınız. Amma yəni, bunu əhəmiyyətli edən əsas odur ki, onu istifadə etməkdir, onu yönətmək bacarığıydı. Bu barədə fikirlərinizi bildirdiniz və çox istəyərdik elə sizin Türkiyəli həmkarınıza qoşulaq, hərbi ekspert Özgür Törə. Onunla bu məsələ ilə bağlı, yəni müharibə, hibrid müharibə dövründə pilotsuz uçuş aparatlarının əhəmiyyətindən nəzərə alsaq ki, o, Türkiyənin mənəvi və siyasi dəstəyini biz gördük. Eyni zamanda bu orada arsenalımıza daxil olan Türkiyə məxsus silahlarının da, bu 44 günlük vətən müharibəsində necə önəm daşıdığını gördük. Müzakirəmizi bu istiqamətdə Özgür Törlə də davam etdirəcək Türkiyəli hərbi ekspert. Özgür bəy, salamlayırıq sizə, hər vaxtınız xeyir. Sizlərin də hayırlı olsun, çox təşəkkür ediyorum. Bütün, həm sizlərə, həm bütün Azərbaycandakı çox qiymətli qardaşlarımə bu zafər gününü kutluyorum. Hər daim ordumuz böyle zafer olsun diyerek sözlerime başlıyorum. Selamlar tekrar, saygılar. Təşəkkür edirik. Biz sizi salamlayırıq, Özgür bəy. Qeyd etdiyimiz kimi, biz zəfərimizin il dönümündə təbii ki, ordumuzun həyata keçirdiyi uğurlu hərbi əməliyyatdan danışırıq və bu hərbi əməliyyatı uğurlu edən bir faktor da təbii ki, pilotsuz uçuş aparatlarıdır. Bu barədə studiyamızın qonağı hərbi ekspert Elxan Şıxəliyev də məlumat verdi və sizin də fikrinizi almaq istəyirik. Çünki bu 44 günlük vətən müharibəsi dönəmində eyni zamanda sonrakı bir il ərzində bu əməliyyatı şərh etməyə çalışırıq, amma Azərbaycan ordusu necə bir strategiya seçdi bu uğuru qazanmaq üçün və burada pilotsuz uçuş aparatları nə dərəcədə rol oynadı? 2908, 3000-ə yaxın şəhid verdik. 11.000-də qazimiz var. Sivil kayıplara da qabizə 15.000-ə yaxın insan zayiətimiz var. Təbii, vatan toprağının qazanılması üçün gərəkdiyində Azərbaycandakı qardaşlarımız bu şəkildə can sipanəli mücadiləsini yaptı. Ha, bu olmasaydı da, yani insan hava aparatları da olmasaydı da bu mücadele gene kazanır mıydı? Gene kazanılırdı. Ama daha çok zayiat verdik. Dolayısıyla karşı tarafa kesin sonuçlu muharebede tam anlamıyla etkisiz hale getirmek için bu insan hava araçlarının çok yararı olduğunu söyleyebiliriz. Ama tek başına bir noktaya bağlamamızı ben çok doğru bulmuyorum. Yani 30 yıl artı 44 gün dedik. 30 yıl artı 44 gün. Burada şunu unutmayalım. Nasıl bizim Sakarya Zaferi vardı, savaşı vardır. Bu Sakarya Savaşı 1699'dan beri stratejik geri çekilmenin son noktasıdır. Ve ondan sonra tekrar ilerlemeye gitmişizdir. İşte Kafkaslar'da da bu Türkmençe Anlaşması'ndan sonra bu Şanlı Karabağ Zaferi ile de artık o neredeyse 200 yıldan önce geri çekilmenin son noktasına gelmiştir. Buna biz askeri şeyde değerli harbi ekspertimiz de bilirler. Askeri tabirde doruk noktası deriz. Yani artık düşmanların taarruzları doruk noktasına ulaşmıştır. Bundan sonra kaybedilmiş topraklar kazanılacaktır. Kaybedilmiş bütün haklar kazanılacaktır. Bu niye? Bütün milletin kararlılığıyla olacaktır. Yani ve olmaktadır. Yani şu an o süreçteyiz. Yani bazen diyorlar işte çatlak sesi, Zengerur koridoru olmaz, o olmaz, bu var. Hepsi olacak. Yani hepsinin olması için her türlü engel üzerinden kaldırıldı. Eğer bunun olmasın diyen varsa tekrar o mücadele hazır olması lazım. Karşı
karşımıza çıkacak böyle bir güç varsa tekrar mücadele hazır olması lazım. Gerek Azerbaycan gerek biz her zaman o mücadeleye her daim hazırız. Her daim bu. Bir de şunu söyleyeyim değerli katılımcılar. Bunun sonu yok. Yani şöyle Karabağ verdiniz başka yer isteyecekler. İşte ilk saldırı nerede oldu? 12 Temmuz'da yanlış hatırlamıyorsam. Tovuz oldu değil mi? Orayı versiniz orayı. Yani bunun sonu yok. Yani bunların sonu olmayacağını bileceğiz ve kendi topraklarımızı mutlaka en iyi şekilde savunacağız. Bundan yani bir metre dahi taviz verilmesi demek, bir metre dahi diyorum, bırakın Karabağ'dan bahsedin, arkasını getirecektir. Dolayısıyla bu önem arz eden bir konu. Ben burada tabii kahraman Mehmetçiklerin, kahraman askerlerin, Azerbaycan'da yaşayan kıymetli Mehmetçiklerin, bunların çok büyük mücadelesini biraz önce söylediğim gibi hiçbir şekilde azımsayamayız. Çok önemli. Ama insan savaşları, teknoloji çok önemli. Ama bir şey daha var. Bir şey hemen şunu bağlayayım. Soru soracak, şunu bağlayayım. Burada stratejik olarak yapılan çok büyük manevralar var. Sayın Aliyev'in liderliğinde, Cumhurbaşkanımız Aliyev'in liderliğinde bu yapılan stratejik manevraların çok büyük yara. Nedir bu stratejik manevralar? İşte Rusya ile, İsrail ile, Amerika Birleşik Devletleri ile, Türkiye ile, çok değişik ülkelerle bu zor zamanda öyle güzel dengeler, öyle güzel icraatlar yapıldı ki bu kahramanlıkla bu birleşince zafere giden yol çok hızlı ve kesintisiz oldu. Ben soru soracaksınız. Bitiyorsa eğer tekrar şu sözlerle bitireyim. Teşekkür ederim. Bildiğimize göre sizin başka bir programınız da var. Ona göre çok vaktimizi almak istemiyorum. Bitiriyorum. Buyurun. Zaferlerimiz daim olsun. Şehitlerimizi rahmetle anıyorum. Amin. Hepinize tekrar selam ve saygılarımı arzuyorum. Sağlıcakla kalın. Teşekkür ederim. Çok sağ olun. Vakt ayırıp bağlandığınız için, fikirleriniz için. Özgür Bey qeyd edir. Yani tekçe biz burada pilotsuz uçuş aparatlarının ehemmiyyətini danışmırıq. Ve sizinle de vurguladık. Yani esas mesele onu idare eden qüvvənin olması, hərbiçilərin olması, peşəkarların olmasıdır. Ve tabii ki bu qələbə ordumuz sayesinde, hərbiçilərimiz sayesinde kazanıp sadece olarak müharibədən sonra her detal geldiğince müharibə əməliyyatın gedişatına dair biz de istəyirik bunu təhlillər vasitəsilə tamaşaçıların da diqqətini çatdıraq. Düzdür, Azərbaycan ordusu əsas hərb meydanında kazandı ve ardınca da hərb meydanında qolu güclü olduğuna göre siyasətdə də kazandı. Biz döyüş meydanından danışırıq. Yəni yeni gələn xəbərlər, detallar var müharibənin gedişatına dair ve orada vurğulanır ki bu pilotsuz uçuş aparatları bu 44 gün ərzində 3000 saat fasiləsiz olarak işləyib ve 900 hədəfi dəqiq ateşlə məhv edib. Yəni bu əslində müharibənin gedişatı için çok önemli bir detaldır deyə bilərəm. Əlbəttə ki bizim müharibənin nəticəsinin ya da zəfərimizin bir neçə komponenti var. Əslində zəfərə gətirən komponentlərdən əslində o komponentlərin önəmli hissəsi də pilotsuz uçuş aparatlarının müharibədə tətbiqidir. Əslində baxın bizim müharibəyə qədər topyekun öncəki müharibələrdə dünya ölkələrinin heç birində müharibələrində bunun pilotsuz uçuş aparatlarının tətbiqi olmadığı üçün biz bir yeni tarix başlamış olduq. Həm onların müharibədə tətbiqi ilə, həm də onların o hədəflərinin birbaşa sıfır xəta ilə sıradan çıxarılması üçün bu yöndən də bizim bu pilotsuz uçuş aparatlarının tətbiqinin və silahlanmamızda olması gələcəkdə hərb elmində mütləq bizim müharibəmizin üzərindən incələnəcək. Onun müsbətləri, mənfiləri. Çünki hərb elmi bunu araşdırmağa başlasa, bizdən öncə kimsə bunu topyekun müharibədə istifadə etməyin axtarsa, heç bir yerdə bunun arxivlərdə tapa bilməyəcək. Bizim müharibəmizin əsas önəmli komponentlərindən biri niyə biz pilotsuz uçuş aparatlarını vurğalayırıq? Çünki baxın, pilotsuz uçuş aparatlarının əslində istehsal ölkələri fərqli idi. Bir hissəsi Türkiyə Baykar şirkətinin istehsal edildi Bayraktar TB2 pilotları. Digər bir hissəsi İsrail Respublikasının Heron Hermes pilotsuz uçuş aparatları və ona görə də bu arealda fərqli-fərqli ölkələrin sənayesinin, hərbi sənayesinin istehsalı olan pilotsuz uçuş aparatlarını qısa bir dönəmdə, əslində 44 gün müddətdə müharibədə tətbiq etmək bu nəticəni almaq əslində o heyətlərin çox yüksək hazırlığından xəbər verir bizə. Bu olmazsa olmazlardan idi. Yani biz məsələn deyək ki müharibədən başlasaydıq və bu pilotsuz uçuş aparatları bizim silahlanmada
olmasaydı mən deyərdim ki, müharibəmiz yenə zəfərlə bitəcəkdi, amma qısa müddətdə biraz mübahisəli ola bilərdi. Sözünüzə qüvvət. Biraz əvvəl də qeyd etdiyimiz kimi, düşmən tərəfinin məhv edilən texnikalar arasında, hansı ki ona biz bir nöqtəni də qoyduq orada, altına izələ cızdıq. 10 ədəd hava cümlə müdafiə sistemi, S-300 Zenit raket kompleksləri idi, hava cümlə müdafiə kompleksləri, həm də ASA 35 ədəd səhv etmirəmsə. Bəli. Bunların məhv edilməsi məsələsində, özdə, rusların özü də deyirlər ki, 70%-i, sizin də biraz əvvəl gələdiyiniz kimi, ilk günlərdə məhv edilir, hətta birinci gündə məhv edilib, ondan sonra artıq proseslər başlayıb, aktiv fazada. Bu iki tip texnikanın məhv edilməsinin əhəmiyyəti nə qədər idi bu barədə sizin? Əslində bilirsiniz, düşmən tərəf əslində müdafiə əməliyyatları hazırlaşanda ermənilər ən böyük yatırımı, hərbi belə deyə, maliyyə yatırımını hava hücumundan müdafiə sistemlərinə xərcləmişdilər. Xüsusən orta və yüksək səviyyələrdə bizim tətbiq edəcək hava hücumu vasitələrimizə qarşı həmin dediyiniz texnikalar demək olar ki, Arazdan Murova qədər onların müdafiə hədlərində, biraz dərinlikdə ikinci eşolonların arxalarında mövqələnmişlər və nəzərdə tuturlar ki, nə vaxtsa biz əks hücum əməliyyatlarını başlasaq, onlar əslində ən böyük təhlükəni bizim hava hücumu vasitələrimizdən gördüyü üçün onların yerləşməsini və tətbiqini ona uyğun uyğunlaşdırmışdılar. Əslində nəyi hesaba qatmadılar? Normalda onlar bizim hava hücumu vasitələrimizi, döyüş təyyarələrimizi və döyüş helikopterlərimizin aşağı yuxarı döyüş imkanlarını bilirdilər və ona bir hesabat ortaya qoyaraq müdafiə sistemini qurur. Onlar bizim pilotsuz uçuş aparatlarını hesaba qatmadılar. Ən böyük yanlışları da əslində erməni belə deyək, hərbi kəşfiyyat orqanlarının adına bizim silahlanmada olan pilotsuz uçuş aparatlarının qabiliyyətlərini və imkanlarını nəzərə almadıqlarını, saylarını nəzərə almadıqları üçün və bizim onların hava hücumu vasitələrini necə sıfırlayacağımızın hesabatını əvvəlcədən bilmədikləri üçün, ortaya qoymadıqları üçün müharibənin 10-cu günündə arxalandıqları ən mötəbər silahları belə, müdafiə silahları belə artıq onları tərk etmişdilər. Xəbərimi çox gözəl qeyd etdiniz. Biraz əvvəl hərbçilərin təcrübəsi məsələsinə toxundunuz. Yəni, effektiv səviyyəli, təcrübəli hərbçi düşünürəm ki, Kukuruznika raket zərbəsi indirilməzdir. Yəni, bu nüans da var. Hansı ki, Azərbaycan tərəfi, o biraz əvvəl barəsində geniş formada danışdığımız Qarabağ mücrüsündən istifadə edərək bunları tətbiq etmişdi. Ardınca isə bayraqdarlar və digər pilotsuz uçuş aparatları. Biz isə təşəkkür edirik bu fikirlərinizə görə. Bu dəfə də maraqlı yanaşmanızı ortaya qoydunuz. Çox sağ olun gəldiyiniz üçün də. Təşəkkürlər. Əziz tamaşaçılar, bir daha qeyd edirəm. Studiyamızın qonağı hərbi ekspert Elxan Şıxəliyev idi. Biz onunla hərb sahəsinə dair bir sıra nüansları gözdən keçirdik. Həmçinin də xüsusən pilotsuz uçuş aparatları, düşmənin məhv edilən texnikaya bunu möhtəşəm 44 günlük aralıqda və digər nüansları geniş formada danışdıq. Elxan bəyin də qeyd etdiyi kimi, burada kadr potensialı məsələsi vacibdir. Həmçinin də xüsusi əhəmiyyət daşıyan nüans, hansı ki tarix boyu bunlar belə geniş formatda tətbiq edilməmişdir. Pilotsuz uçuş aparatları vasitəsilə hibrid müharibənin cavab olaraq aparılması. Yəni, bu, biz 44 günlük vətən müharibəsinə qayıtdıqda, birlə qayıtdıqda sən hərb sahəsində olan nüansları, gedişatı belə desək, xırdaladın incəliklərinə doğru eləcə də ekspertlərimizlə birlikdə. Bu dastan həm döyüş meydanında yazılırdı, həm də siyasi meydanında. Nəzərə alsaq ki, bu müharibə dövründə, xüsusən də 44 günlük müharibə dövründə bir çox ölkələr azərbaycanlıları təzyiq edirdilər. Yəni, ordumuzun uğurla irəliləməsi nəticəsində qolu gücü o qədər qüvvətli idi ki, və siyasi meydanda da belə desə, yumruğunu daha güclü vururdu. Bunun nəticəsindəki dəfələrlə elə Azərbaycana, ölkə başçısından zənglər gəlirdi. Fransa tərəfindən olsun, yəni daim olaraq Rusiya tərəfindən diplomatik təmaslar artmışdı, amma bütün bunlara baxmayaraq yenə də Azərbaycanın istədiyi kimi, Azərbaycan tərəfinin diktə etdiyi şərtlər əsasında bu 44 günlük müharibə qələbə ilə nəticələndi. Əslində o qədər əzizdir ki bizə, çünki 30 il həsrət qalan torpaqlarımıza, həsrət qaldığımız torpaqlarımıza 44 günlük vətən müharibəsi nəticəsində əldə edə bildik, qovuşa bildik, bu həsrət sona çatdı. Bəli, inşallah çox gözəl qeyd etdin. Həm də əbəs yerə prezidentin özü də qeyd etmirdi ki,
o müharibəni hərbi siyasi yolla biz qazandıq. Bəli, qalibiyyət oldu və burada həm hərbi məsələ barədə, həm də siyasi nüanslar var ki, bu siyasi nüanslar da son dərəcə vacibdir. Bu proseslər baş tutdu. Yəni, Azərbaycan qələbə qazandı. Üzərindən bir il keçib. Bəs bundan sonrası necə olacaq və keçmişə baxış, yəni bir il əvvələ baxışı da biz indi studiyamızın qonağı Fərhad Məmmədovla, politologla birlikdə müzakirə edəcəyik. Fərhad Məmm, icazənizlə buyurun studiyamıza. Hoş gəlmişsiniz, bir daha hoş gördük sizi. Sizinlə də bir çox ekspertlərlə müzakirə aparmışıq bu son bir il ərzində, xüsusən də 44 günlük müharibə dövründə. Siz də bir neçə maraqlı nüansları dilə gətirmişdiniz. Həm məsələnin xarici baxımından, həm beynəlxalq miqyasda konfliktlərin yaşanması, həm 44 günlük müharibə dövründə, həm də digər nüansları detallı şəkildə bizə şərh etmişdiniz. İndi reallıq var və real vəziyyət göz qarşısındadır. Hadisələrin gedişatını necə görürsünüz sualını verməzdən əvvəl? İndiki vəziyyəti necə şərh edə bilərsiniz? Həm dəhliz məsələsini, həm iki ölkə, söhbət Azərbaycan-Ermənistan gedir. Həm bu nüansları, həm 3+3-ü, həm də ümumilikdə regiondakı vəziyyət. Yəni, geridə qoyduğumuz bir il ərzində. Təşəkkür edirəm. Mən də fürsətdən istifadə edib bütün Azərbaycan xalqını bu Zəfər Bayramı münasibətlə təbrik edirəm. Bu bir il ərzində Azərbaycan qarşıya qoyduğu bir çox məsələləri həm həll etdi, eyni zamanda təməlli qoydu. Birincisi, bu həmin azad olunmuş ərazilərdə möhkəmlənmək, hərbi infrastrukturun yaradılması. Bu çox vacib olan amildir. Çünki biz qarşı tərəfin, misal üçün Azərbaycan-Ermənistan sərhədində baş verən bu bir il ərzində hadisələr, sərhədin müəyyən olunması, onun yaradılması, onun tikintisi prosesində qarşı tərəfin nə qədər bir aciz vəziyyətdə olduğunu görürük və bugünə qədər onlar tərəfindən, Ermənistan tərəfindən hələ də, misal üçün, sərhədin infrastrukturun tikintisi nəinki başa çatmıyıbdır, ümumiyyətlə, elə bir yerlər var ki, heç aparılmıyıbdır. Amma Azərbaycan tərəfi 26 il ərzində olmadığı ərazilərə daxil olub, orada hərbi infrastruktur yaradıb və çox çətin olan, bir neçə laydan ibarət olan bir sərhəd formalaşdırır. Orada da, yəni yeni, bizim əskərlərimiz üçün yeni olan ərazidə möhkəmlənir və təşəbbüsə yiyələnir. Digər tərəfdən infrastruktur layihələridir. Bunlar da geosiyasi anlam daşıyır. Bu həm yollardır. Biz artıq Füzuli istiqamətindən Şuşaya iki yola malikik, iki çox gözəl asfaltlaşmış, yekunlaşmış bir yollardır. Digər tərəfdən artıq ilkin infrastruktur sayılan yol, işıq təminatı, elektrik enerjisinin təminatı, qaz təminatı istiqamətində böyük işlər görülübdür. Bu da eyni zamanda bizim hərbiçilərimizin orada yerləşməsinə, o ərazinin tam hərbləşməsinə böyük xidmətlər göstərir. Digər tərəfdən geosiyasi anlamda regional vektorda da Azərbaycan öz mövqeylərini möhkəmləndirdi. Bu bir il ərzində bir neçə dövlət bu reallıqla barışmadı və yaxud bu cəhdlər göstərdi ki, reallığı dəyişsin, regional formatı dəyişsin, amma nəticə itibarilə Azərbaycanın və onu dəstəkləyən Türkiyənin yaratdığı geosiyasi reallığa qarşı hər hansısa bir addım ata bilmədi. Əlbəttə, siz də qeyd etdiyiniz kimi, həm dəhliz, o koridor istiqamətində, həm 3+3 formatı istiqamətində danışıqlar gedir və böyük qüvvələr bu istiqamətdə öz fikirlərini bildirir. Amma əfsuslar olsun ki, bu bir il ərzində Ermənistan tərəfi bu konstruktivliyini nümayiş etdirmədi və son hadisələr də onu göstərir ki, mən deyərdim ki, son bir neçə gün ərzində olan hadisələr onu göstərir ki, misal üçün, Kremlin sözçüsü bəyanat verir ki, video konferans formatında görüş keçiriləcəkdir, Ermənistan başnazir bunu yalanlayır. Ən böyük, mən deyərdim ki, bu bir il ərzində provokasiya baş verdi. İki gün bundan öncə Ermənistan müdafiə naziri həmin əraziyə getdi və bu əlbəttə ki, cavabsız qalmayacaqdır. Yəni, Azərbaycan bu bir il ərzində hər iki istiqamətdə, həm konstruktiv vektorda, həm istiqamətdə, həm konfrontasiya vektorunda tam hazır olduğunu nümayiş etdirdi.
Azərbaycan prezidenti dəfələrlə sülhə hazır olduğunu, qarşılıqlı ərazi iddialarından əl çəkmək istiqamətində fikirlərini söylədi. Biz hər yola hazırıq. Buna bizim həm imkanımız, həm resursumuz, həm iradəmiz var. Biz həm konstruktiv yola hazırıq, dəhliz istiqamətində, sərhədlərin delimitasiya demarkasiyası, sülh müqaviləsinin imzalanması eyni zamanda konfrontasiyaya da hazırıq. Əgər Ermənistan bunu istəyirsə, o bunu alacaqdır. Yəni, bu sahədə qeyd etdiyiniz kimi mübarizə davam edir. Mübarizə təkcə savaş meydanında olmur, siyasi meydanında da mübarizə olur və görünür ki, bu mübarizə hələ də davam edəcək. Bundan sonra bu mövcud vəziyyəti, Azərbaycanın sülh çağırışları və eyni zamanda Azərbaycanın reallıq, daha doğrusu müharibədən sonra, post-müharibə dövründə yaranan reallığa əsasən Azərbaycanın diktə etdiyi şərtlərin reallaşması üçün hansı formada mübarizə davam etməlidir? Azərbaycan elə bir şərait yaradıb ki, onun həm vaxtla da bağlı, belə deyək də, bizim yaxın 4 il ərzində görüləcəyimiz işlər çoxdur. Həm mülki əhalinin köçürülməsindən tutmuş, regional layihələrin həyata keçirilməsi istiqamətində. Yəni, bu vasitələr yaradılıbdır, resurslar mövcuddur və bu resurslardan da cənab prezident çox düzgün və vaxtında istifadə edir. Bu dövr ərzində Ermənistanı himayə edən dövlətlərə, ələxsus bu regiona yaxın olan dövlətlərə vaxt verilir ki, onlar Ermənistanı vadar etsinlər ki, o bu sülh müqaviləsinə getsin. Çünki sülh müqaviləsi olmadan, ərazi iddialarını əl çəkmədən Ermənistanla hər hansısa bir iş görmək, əməkdaşlıq görmək mümkün deyil. Yəni, Ermənistana var mı bu təzyiqlər? Əlbəttə var. Əlbəttə var. Rusiya tərəfindən? Bunu biz Rusiya tərəfindən də görürük. Digər tərəfdən, misal üçün, İranın fəallığı avqust ayında nəyə görsətdi? Azərbaycanın üzərinə onlar hər hansısa bir təpkiləri nəticəsiz olduğunu görərək, Ermənistanın üzərinə getməyə başladılar. Yəni, Ermənistanı vadar etməyə, hərbi qoşunları o əraziyə yeritməyə kimi təklif kimi səslənsə də, amma bu birbaşa olaraq Ermənistana təzyiq idi. Və Ermənistan digər himayə edən dövlətlər, onun hərbi siyasi müttəfiqi olan Rusiyanın heç xoşuna gəlmədi bu. Yəni, bu da yeni geosiyasi reallığın bir nəticəsidir ki, ən zəif bənd Ermənistan olduğu üçün Ermənistan üzərindən təzyiqlər göstərilə bilər. Dünən bu İran idisə, amma İranın mövqeyi indi normallaşıbdır, sabahlar bu digər dövlətlər ola bilər. Yəni, bu xarici təsirləri, təzyiqləri biz görə biləcəyik bundan sonra. Xarici İşlər Nazirimiz 2 gün bundan öncə çox vacib bir məqama toxundu ki, üç tərəfli bəyanatda cənab prezidentin təkidi ilə 9-cu bənd salındı, hansı ki Azərbaycanın Naxçıvan Muxtar Respublikasına yolun açılması idi. Biz fikir versək görərik ki, bütün 8 bənd ancaq silahlı münaqişənin yekunlaşması ilə bağlı olan bəndlərdir. 9-cu bənd isə bu post-münaqişə dövrünə aid olan i̇nkişaf yolların üçün açılması, qarşılıqlı asılılığın formalaşması, inkişafa xidmət edən bir bənddir. Bunu cənab prezident xüsusi olaraq ora saldı və 2 aydan sonra 11 yanvarda onu ikinci bəyanatını daha da möhkəmləndirdi. Bu artıq Ermənistan tərəfindən öz üzərinə götürdüyü öhdəlikdir. Bu öhdəliyi də altında Ermənistan baş nazirinin imzası var və onu həyata keçirtməlidir. Qarantı da Rusiya Federasiyasıdır. Yəni bu yazılı öhdəlik olmasaydı, artıq Ermənistan tərəfindən də bir manevr imkanı yaranardı. Bu manevr imkanına isə cənab prezident imkan vermədi. Yəni bütün bu şərait, bütün bu belə deyək ki, Ermənistanın boyun qaçırmaq cəhdləri əlbəttə ki, uğursuzla nəticələnəcəkdir. Uğursuzluq həm Ermənistan əhalisinə, eyni zamanda Qarabağ ermənilərinə çox baha başa gələcəkdir. Fərhad bəy, biraz əvvəl də bir neçə nüansa toxundunuz ki, bir neçə etaplar var bərpa olunma prosesində, minalardan təmizlənmə prosesi oldu. Ardınca infrastrukturun qurulmasından qeyd etdiniz, artıq infrastruktur qurulur, yol və digər nüanslar. Həmçinin də Zəngəzur dəhlizinin təməli kimi biz belə başa düşə bilərik, biz infrastruktur layihələri var. Üçüncü etapda indi fərqli yanaşmalar var, fərqli fikirlər var. İnvestisiya axını məsələsi və paralel olaraq da insanların ora köçürərək firavan yaşaması məsələsi. Sırf bu iki nüansı nəzərə almaq şərti ilə necə fikirləşirsiniz? Hadisələrin gedişatı hansı istiqamətdə davam edəcək və investisiyaların cəlb olunması məsələsində bizim xarici ölkələrlə münasibətlərimizin yaxşı olması bizə nə qədər əlverişlidir? Azərbaycan Respublikası bu illər ərzində
bir çox dövlətlərlə həm strateji tərəfdaşlıq, eyni zamanda qarşılıqlı layihələrinin həyata keçirilməsi təcrübəsi vardır. Yəni biz 100 milyardlarla dollar ölkəmizə investisiya gətirmişik və belə deyək, analoq olmayan layihələr həyata keçirmişik. Siz fikir verin, Rusiyanın Çinə iki ölkə ərazisindən keçən böyük bir nəqliyyat qaz kəməri vardı. Onun qiyməti 11 milyard dollardır və iki dövlət ərazisindən keçir. Amma onu neçə illər ərzində tikdilər, onu bir Rusiyanın milli ideyası kimi də təqdim edirlər ki, Sibirdən ora qaz kəməri çəkiblər. Biz 38 milyard dollarlıq 6 ölkə üzərindən keçən Cənub qaz koridorunu tikib istifadəyə vermişik və artıq öz üzərimizə götürdüyümüz öhdəliyi 16 milyard kubometr qazı Avropa İttifaqına nəql edirik. Eyni zamanda bu layihələrdə qazanılmış təcrübələr imkan verir ki, azad olunmuş ərazilərdə o minaların təmizlənmə prosesi ilə paralel olaraq infrastruktur layihələri də həyata keçirilsin. Mən ona görə bildirdim ki, ilkin infrastruktur olmadan əlbəttə ki, investorların cəlb edilməsi çox çətindir və ora yol olmalıdır, elektrik enerjisi olmalıdır. Ən azı bütün kommunal məsələlər həll olunmalıdır. İnsanlar orada yaşamalıdır və artıq orada insanlar yaşayır. Oranı yolu tikən insanlar yaşayır, orada evləri tikən insanlar yaşayır, elektrik enerjisini çəkən insanlar yaşayır. Yəni artıq azərbaycanlılar orada yaşayır. Bu birinci məsələ. İkincisi, dünyada çox nadir hallarda görsənib ki, 26 il ərzində viran qoyulmuş bir ərazilərə bərpa yanaşması olsun. Yəni biz, misal üçün, təcrübəni öyrənmək istəyirik. Təcrübə yeganə 2-ci dünya müharibəsindən sonra, yəni böyük dağıntılara səbəb olan bir proseslərdən sonra bərpa işlərinin aparılmasıdır. Bu 70 ilin təcrübəsidir. Yeni təcrübə demək olar ki, yoxdur. Və Azərbaycan bu işi də öz üzərinə götürür. Digər tərəfdən planlı şəkildə həyata keçirilən işlər. Yəni Azərbaycan hələ ki öz dövlət büdcəsindən buna pul ayırır. Amma bu imkanlar, bu ilkin infrastruktur yarandıqdan sonra əlbəttə artıq xarici investisiyaların da cəlb edilməsi labüddür, vacibdir və mən düşünürəm ki bu elə də olacaq. Bəli, Fərhad mənim. Çox maraqlı nüanslara toxundunuz. Həm birinci necələri infrastruktur platforma yaradı, mümkün şərait yaradılmadı ki, sonradan investisiya axında olsun. Biz sizə təşəkkür edirik. Bu dəfə də maraqlı fikirlər təşəkkür üçün, tamaşaçılar üçün çox sağ olun gəldiyiniz üçün də. Sağ olun. Minnətdarıq sizə. Əziz tamaşaçılar, bir daha gedirik. Studiyamızın qonağı politoloq Fərhad Məmmədov idi. Biz onunla bir sıra məsələlərdə, xüsusən də son bir ildə baş verən siyasi proseslər, bunun sonrası necə olacaq, hansı ortada qalan nüanslar var ki, onları aydınlığa gətirmək lazımdır. Bu barədə bizə ətraflı məlumat verdi Fərhad müəllim. Və yeri gəlmişkən, biz irəlidə sizə bir neçə maraqlı nüansları təqdim edəcəyik. Adlarını çəkməyəcəm açığı, nələr olacaq, nələr olmayacaq. Bir sıra bağlantılarımız olacaq və sizə maraqlı məlumata qürur verici hissləri duymaq üçün bir sıra görüntüləri təqdim edəcək. Odur ki, gözünüz bizdə olsun. Növbəti saatda görüşmək ümidi ilə. Biz yaşayacağız bu torpağı. Necə ki, əsrlər boyu biz yaşamışıq.